Salam əziz məsləhətçilər, sizinlə mən Könül Məmmədova. Bugünləri sizə Fabrilik proqramı vasitəsilə bizim şirkət tərəfindən qazandığımız sertifikatları hardan götürə bilərik, necə götürə bilərik və onu necə paylaşa bilərik, onu sizə göstərmək istəyirəm. Və demək istəyirəm ki, bu sertifikatlar adi sertifikatlar deyil, bu sertifikatları bizə şirkətin prezidenti öz şəxsi imzası ilə göndərir. Bunun üçün biz daxil oluruq şəxsi kabinetimizə. Baxın, baxın bu proqrama. Bu proqrama daxil oluruq və burada görürsünüz mənim biznesim bölümü var. Mənim biznesim. Bura daxil oluruq. Və bura daxil olduqda isə biz burada uğur pilləkəni görürük. Görürsünüz? Uğur pilləkəni. Buna belə basırıq. Bunun üzərinə basdıqda bizim şirkətə gəldikdən uğur pilləkənimiz nələri qazanmışıq, onlar görsənir. Görürsünüz, mən brilliant direktora qədər olan bütün premiyaları qazanmışam, bütün addımları getmişəm uğur pilləkənində və hər pilləkənə qalxdıqca şirkət mənə sertifikat verib. Mən görürsünüz, 2016-cı ilin 6 nömrəli kataloqunda Fabrilik şirkətinə gəlmişəm və dərhal 100 bal sifariş yerləşdirib 3%-li məsləhətçi olmuşam. Və buna görə şirkət mənə sertifikat təqdim edib. Görürsünüz, 3%-li məsləhətçi. Bunu paylaşa bilirəm, görürsünüz, bax belə. Və kimə istəyirəm, göndərə bilirəm. İstəsəm qrupa göndərə bilirəm, görürsünüz, bax belə. Ya istəsəm də onu qaleriyamda saxlayıram. Mən saxladım onu qaleriyada. Hələ paylaşmam. Paylaşmaq istədəndə paylaşmağa basıb, beləcə qrupa göndərə bilirəm, görürsünüz, belə WhatsApp-a bastıq. Ki, hansı qrupu seçirik və göndəririk. Bu mənim 2016-cı ildə aldığım sertifikatdır. Gördünüz? 2016-cı ildə. Amma hal-hazırda mən brilliant direktoram axı, görürsünüz? Və buna qədər olan bütün dövrlərdə, buna bir dənə diqqətdən fikir verin. 2016-cı ildə 6 nömrəli kataloqda 3%-li məsləhətçi, baş lider. 6 nömrəli kataloqda ELF həmin kataloq lider. Sonra oy, baş lider. Hamısı 6 nömrəli kataloqdadır. 7 nömrəli kataloqda hoca artıq vitse direktor. 15%-li məsləhətçi olmuşam. 7-də baş vitse direktor. 19%-li məsləhətçi olmuşam. 9-da direktor namizədir. Yəni direktor kodu açıb 23%-li direktor olmuşam. Açıq rütbədə. Görürsünüz, baxın. Direktorluğa namizəd. 23%-li məsləhətçi olmuşam. 3000 bal. Beləcə nə mənim bütün ardıcıllıqla getdiyim uğur pilləkənin hər sertifikatını şirkət mənə verib. Brilliant direktor sertifikatı, görürsünüz. Mən bunu belə paylaşıram. Aha, paylaşdım. WhatsApp-a bastım və öz qrupuma göndərdim. Görürsünüz, bu şirkətin direktorunun imzası ilə olan, baxın, burada da imzası baş direktorunu Barmaşov, Fabrilik şirkətinin baş direktoru 17 nömrəli kataloq 2019-cu ildə mən bu sertifikatı qazanmışam və onu mən qaleriyama da salıb saxlaya bilirəm. Baxın, paylaşmağa saldım. Burada Saxranit izobrajeniya və artıq sertifikat hazırdır. Və siz bunu öz statuslarınızda paylaşa bilərsiniz, komandanıza ötürə bilərsiniz, yəni onlara da bunu necə götürüb, necə paylaşa bilərlər, onu öyrədə bilərsiniz. Bu diplomun, sertifikatın Fabrilik şirkətinin prezidentindən almaq adama, yəni, qürur vericidir. Uğurlar hər biri bizə arzulayıram. Yəni, bir daha göstərim ki, daxil olduz Fabrilik proqramına, mənim biznesim bölümünə, uğur pilləkəni bölümünə və 3%-dən başlayaraq hər birimizin də bir sertifikatı olacaq. İnşallah mən dayanmaq fikrim yoxdur. Görürsünüz, yarısına gəlib çatmışam uğur pilləkən. Bu yarısını da inşallah ki qazanacağım. Hər birimizə uğur arzulayıram.